xahiş edirəm öncə hədiyyəni təqdim eləyəcək operatorumuzdan da xahiş edirəm ki o hədiyyəni təqdim etmə mərasimi tam dəqiq gözlərin gözlərin məni məndən alan bir nəhir misali qalbimə çox mübarək alqışlayaq bəs niyə alqışlamırıq sözlərin Sözlərin beni benden sana Qoy Aynurə xanım tərəfindən Aygün xanıma bağışlanan bu hədiyə Ona xoşbəxtlik, səadət gətirsin Həmişə bu hədiyə baxanda bu gözəl toy gününü Bax bu gözəl qohum əqrabanı beləcə xatırlayasınız Can sağlığı ilə gəzdirəsiniz qızım Gözəl bir musiqi Ay canım söylə, ürəyim söylə Məni sevdiyini bir daha söylə Ay canım söylə, ürəyim söylə Məni sevdiyini Yanmadıram isaf et, mən sevdiyini söylə Ay bəxtimin ulduzu, mən sevdiyini söylə Yanmadıram isaf et, mən sevdiyini söylə Ay bəxtimin ulduzu, mən sevdiyini söylə Yürüm sənin rəfanı, sonra çəkin cəhanı Mən sevdiyini bir daha söylə Qoşqansın
başımda sen olmasan da neler senin adına yaz çiçeği senin adına yaz çiçeği yine yine yarsana geldik bir bakışa bir gülüşe bir öpüşe esmete yine yine yarsana geldik senin adına yaz çiçeğim canım benim yine yine yarsana geldik bir bakışa bir gülüşe bir öpüşe Beyimizi kendimiz oynadık. Değiller bey oynayanda bollu bolar. Ay sen ortaya vur kardeşim. Yine yine yar sana geldim bir bakışa bir gülüşe bir öpüşe hasret yine yine yar sana geldim senin adına yaz çiçeğim canım benim.